Uşaqlar, bu gün sizinlə riyaziyyat kitabı, 2-ci sinif riyaziyyat kitabından səhifə 17-ni izahını verəcəm. Baxaq. Tapşırıq nömrə 1. Yeşikdə 25 kq meyvə var. Bunun 9 kq-ı alma, qalanı isə armuddur. Yeşikdə neçə kq armud var? Deməli, yeşikdə, yeşikdə 25 kq meyvə var. Bunun 9-u almadı. Yerdə qalan isə armuddur. Bizdən soruşur. Yeşildən isə 2 kq armud var. O zaman baxaq. Tam verilir 25 tamdır. 9 hissə, yəni alma 1 hissə, armud ikinci hissə. Yəni əgər hissələrdən biri məlum, digəri məlum deyilsə, onda biz tamdan məlum olan hissəni çıxacağıq və ikinci hissəni alacağıq. Yəni 25 - 9 bərabərdir 16. Deməli armud neçə kiloqram imiş? 16 kiloqram imiş. Köçdə şənbə günü 56, bazar günü isə 38 38 e, qəzet satıldı. Şənbə günü satılan qəzetlərin sayı bazar günü satılanlardan neçə ədəd çoxdur? Deməli 2 günümüz var. Şənbə günü və bazar. Şənbə günü 56 qəzet, bazar günü 38 qəzi satılıb. Bizdən soruşulur: Şənbə günü satılan qəzetlərin sayı bazar günü satılanlardan neçə ədəd çoxdur? Yəni fərqi soruşur, ikisinin fərqin. Ümumiyyətlə nə qədər azdır, nə qədər çoxdur deyilən bir sual varsa, belə bir sual verilirsə, deməli ikisinin arasındakı fərqi tapmalıyıq. Yəni çox olandan az olanı çıxmalıyıq. 56 çıx, - 38 bərabərdir 18. Deməli, şənbə günü bazar gündəkindən 18 ədəd çox qəzet satılıb. Tapşırıq nömrə 3. Bankada 45 kürəcik var. Bunlardan 8 mavi. Qalanları isə qırmızı rəngdədir. 20-nin neçəsi qırmızıdır? 1-ci mərhələ addımda bizdən nə soruşur? Soruşur ki, bankada neçə qırmızı kürəcək var. Yenə hissə hissə tam. Tamla məlum olan hissənə çıxıb ikinci hissəni tapa bilərik. Tamımız 45-dir. 45 - 45 8 = 37. Deməli 37 qırmızı kürəcək var. İkinci addımda bizdən soruşur ki, mavi kürəcəklər qırmızı kürəcəklərdən neçə dənə azdır? Nə qədər azdır? Nə qədər çoxdur? Belə bir sual verilirsə, yenə deyirəm, çox olandan az olanı çıxırıq. 37 çoxdur, 8 az. 37-dən 8-i çıxırıq, bərabərdir 29. Deməli, qırmızı kürəcəklər mavi kürəcəklərdən 29 ədəd çoxdur. Baxaq. Nömrə 4. Ana rotiskib bitkidən herbari hazırlayır. Bunlardan 24-ü çiçək, qalanları isə dərman bitkisidir. Herbari də neçə dərman bitkisi var? Herbari uşaqlar bitkilərdən toplanmış kolleksiyadır. Quruturlar, onları yığırlar, yəni albomların arasında saxlayırlar. Baxaq. Nə qədə yığıb? 32. Bunlardan necəsi çiçəkdir? 24. çəçək dərman yenə bir hissə 2 hissə tam tam məlum hissələrdən biri məlum ikinci hissəni tapmaq üçün tamna yəni 32-dən məlum hissəni çıxaq bərabər 32-dən 24 çıxanda 8 edir. Deməli 8 dərman bitkisini toplamışdır. Tapşırıq nömrə 5. Bostancı birinci gün 44, ikinci gün isə bundan 16 ədəd az qarpız yeydi. 2 günümüz var, birinci gün, ikinci gün. Baxaq. Birinci gün nə qədər yığıl? 44 qarpız. 44 qarpız yeydi. İkinci gün isə bundan 16 ədəd az qarpız yığıdı. Yəni bundan 16 ədəd az. İndi ikinci mərhələdə, birinci addımda bizdən nə soruşur? Soruşur ki, bostancı ikinci gün nə qədər qarpız yığdı? Bu zaman biz baxırıq, ikinci gün 44-dən 16 ədəd az. Onda 44-dən 16-nı çıxırıq. Bərabərdir 44-dən də 16-nı çıxanda 28 edər. Deməli ikinci gün 28 qarpız yığılır. İkinci addımda bizdən nə soruşur? 2 günə cəmi neçə qarpız yığıldı? Birinci gün 44 + ikinci gün də 28 qarpız yığıb, bunları toplayanda 72 edər. Deməli 2 gündə cəmi 72 qarpız yığılmışdır. Baxaq axırıncı tapşırığıımıza. Gimnastika üzrə beynəlxalq Turnirdə 24 gimnast medallə təltif olundu. Onlardan 8-i qızıl, 8-i gümüş, qalanı isə bürünc medal qazandı. Neçə gimnast bürünc medal qazandı? Məsələnin həllinə uyğun həllləri ifadələri seçin. Baxaq, deməli nə qədər bizim gimnastımız medal alıb? 24. Neçəsi qızıl alıb? 8-i. Neçəsi gümüş alıb? 8-i. Neçəsi bürünc alıb? Bilmirik gümüş qızıl. Biz necə tapaqarıq bunu? Biz 24-dən bax bu qızıl olanları çıxsaq, yəni 24-8, çıx daha sonra isə gümüş olanları çıxsaq bərabər olacaq 8-ə. Yəni bürünc də 8 imiş. Bu qayda ilə tapa bilərik. Baxaq görək varmı elə ifadə? Bəli, 24-8-8 var belə ifadə. Daha sonra baxaq. Daha sonra başqa cür necə həll edə bilərik? 24- çıxaq. Gürünc və e, gümüş və qızıl alanları toplama üsulu ilə. Bərabərdir. Mətdəcən üçün hələdik 16 24-dən də 16 çıxsa 8 edər. Bu misalda baxaq görək var mı? Bəli, bu da var. Deməli bu da məsələmizin həlli ola bilər. Bu iki misal seçdik. Digərlərinə baxaq. 24 - 8 + 8. Yəni 24-dən 8 çıxdıq deyək, qızılıq çıxdı, qızıl alanlar çıxdı. Bəs 8-i nədən üzərinə gələcək? üzerinə niyə gələk? Bu bizim e, məsələmizə əlaqəsi yoxdur. Sonra 24 üstə gələk. 8 - 8 var. Burda da 8-dən 8, 8 çıxdıq 0. 24-ün üzərinə 8 gəldik. Əgər bu məsələni e, həlli götürsək, onda biz belə cavab alarık ki, 24 e, gimnastin 24-ü də birinci alıbdı. Bu da bizim məsələmizin şərtinə uyğun deyil. Ona görə də düzgün cavab 3-cü və 4-cü ifadələrin həlli olacaq. Bununla da videomuz bitdi. Gələn videolarda görüşənədək